25 yaşlı gəncin ailəsinə qətlə yetirilməsi xəbəri bir neçə gündür ki, ölkə gündəmindən düşmür. Hətta həmin şəxsin taksi sürücüsü kimi fəaliyyət göstərməsi xəbəri yayıldıqdan sonra taksi şirkətləri öz sürücülərindən narkoloji dispanserdən araş gətirmələrini tələb edirlər və bundan sonra narkoloji dispanserdə növbələrin yarandığı bildirilir. Məsələni aydınlaşdırmaq üçün bəzi taksi şirkətləri ilə əlaqə saxladıq. Onlar deyilən məlumatı təkzib etsələr də, narkoloji mərkəzin rəhbəri məsələni təsdiqlədi. Taksi şirkətlərinin sürücüləri son iki gündə müraciətləri daha çox. Da, bəli, çox alıb. Həqiqətən çox alıb. Burası hələ biraz hava satdı, görüşü çətindir bəlkə də. Gedirlər, gəlirlər, çünki yerimiz də yoxdur durmağa. Camat, bunu şey, camat zorla durur soğuqda. Hamısını sala bilmirik. Dünən vaf çox idi, tərpənməyə yer yoxdur. Gəlirlər, göndərirlər və hamısını yoxlayırıq. Yerüstü Nəqliyyat Agentliyindən verilən məlumata görə isə taksi şirkətlərinin qarşısına bu öhdəliklər 2023-cü ilin oktyabrından qoyulub. Nazirlər Kabinetinin 71 nömrəli qərarına əsasən avtomobil nəqliyyatı ilə sərnişin və yük daşımalarını yerinə yetirən daşıyıcılar mülkiyyət, icarə və ya istifadəsində olan avtonəqliyyat vasitələrinin texniki vəziyyətin risk qabağı yoxlamasını, sürücülərin isə risk qabağı tibbi müayinədən keçirilməsini təmin etməlidirlər. Qeyd edək ki, taksi fəaliyyəti ilə bağlı yeni qaydalar Nazirlər Kabinetinin təsdiqindən sonra qüvvəyə minəcək.